Salam hörmətli izləyicilər, hörmətli sahibkarlar. Bugün biz sizinlə 3 il bundan öncə 2017-ci ildə çəkilmiş vergilər haqqında video dərslərin təkrar yenilənmiş versiyasını sizinlə bir yerdə işləyəcəyik. Bunun da səbəbi ondan ibarətdir ki, bildiyiniz kimi 2017-ci ildən bu yana vergi məcəlləsində kifayət qədər xeyli dəyişikliklər baş vermişdi. Eyni zamanda bizim başqa qanunvericilik aktlarımızda da dəyişiklik olmuşdur ki, hansı ki bu sahibkarların fəaliyyətinə bu və ya digər şəkildə təsir göstərir. Və qeyd edək ki, bu dərslərdə əsas məqsəd sahibkarlıq fəaliyyətinə başlamaq istəyən şəxslərə hazırki dövrümüzdə istiqamət vermək, onların hansı vergi yükü və hansı vergi rejimləri ilə qarşılaşacaqları haqqında məlumat vermək, eyni zamanda məcburi dövlət sosial sığorta üzrə olan ödəmələrlə bağlı olan istiqamətləri müəyyənləşdirməkdən ibarətdir. Və düşünürük ki, bu video dərsləri dinlədikdən sonra sahibkarlıq fəaliyyətinə başlayan şəxslər öz istiqamətlərini müəyyən qədər də olsa seçməkdə çətinlik çəkməyəcəklər. Və bizim bugünkü mövzumuz vergilər və vergi ödəyiciləri haqqında ilkin anlayışlar olacaqdır. Və gördüyünüz kimi burada biz aşağıdakı suallara baxacaq. Qısaca vergilərin mahiyyəti, ondan sonra vergilərin əsas xüsusiyyətləri, rüsum və digər xərclərin fərqləri və ümumiyyətlə Azərbaycanda hansı vergi növləri varsa və onların dərəcələrini qısaca gözdən keçirəcəyik. Eyni zamanda vergi rejimləri, yəni sahibkar öz fəaliyyətinə başladığı zaman hansı vergi rejimləri ilə qarşılaşa bilər və hansı hesablama metodunu seçsə daha yaxşı olar, bu barədə məlumat verəcək. Və ilk olaraq, qısaca verginin tərifi haqqında məlumat verək. Bildiyimiz kimi, necə ki, hər bir ailənin gəliri var, dövlətimizin gəliri də vergilərdən ibarətdir. Yəni, daha doğrusu, ümumi gəlirlərin əsas hissələrindən birini də vergilər təşkil edir. Vergilərə qısaca tərif versək və slaytda gördüyünüz kimi belə bir tərif vermək olar ki, dövlətin xərclərini ödəmək məqsədi ilə bu dövlətdə fəaliyyət göstərən fiziki və hüquqi şəxslərin əldə etdiyi gəlirlər, sahib olduğu mülkiyyət və istehlak etdiyi nimətlərə görə tutulan və dövlət büdcəsindən ödənilən məcburi, fərdi və əvəzsiz olan ödənişlərdir. Və hörmətli sahibkarlar, biz vergilərin mahiyyətini bildikdən sonra yaxşı olar ki, ümumiyyətlə vergi, rüsum və digər xərcləri bir-birindən fərqləndirək. Məsələn, burada gördüyünüz kimi hər bir o bayaq dediyimiz xərclər, eyni zamanda sığorta ödənişləri və digər xərclərin də mənaları qısaca göstərilmişdir. Biz belə deyək ki, mən burada yazılan tərifi daha qısaltsaq, deməli, vergi əgər bizim ümumiyyətlə fəaliyyət göstərən sahibkar üçün vergi anlayışı onun fəaliyyətinin sərbəst göstərməsi üçün olan ödənişdir. Biz bu ödənişi edib-etməməkdə bir seçimimiz yoxdur. Əgər etməsək, sahibkar kimi fəaliyyət göstərə bilmərik. Ona görə də vergi məcəlləsinin bizim üzərimizə qoyduğu vergi ödənişlərini təbii ki, vaxtında və düzgün şəkildə hesablayıb ödəmək hər bir vergi ödəyicisinin borcudur. Və əgər biz rüsumla vergini fərqləndirsək, qısaca deyə bilərik ki, rüsum dövlətin göstərdiyi hər hansı bir xərcin qarşılığında olan bir ödənişdir. Və o bizim xərclərimizə düşür. Və bu digər xərclərdən fərqi ondan ibarətdir ki, bu xərclərimiz dövlət tərəfindən bizə göstərilən xidmətin qarşılığında ödənilən bir ödənişdir. Misal üçün, deyək ki, gömrükdə ödədiyimiz rüsumlar, ondan sonra deyək ki, dövlətin hər hansı bir notarial xidmətinə görə ödənilən rüsumlar, şəxsiyyət vəsiqəsinə və s. sənədlərin düzəlməsinə görə ödənilən rüsumları misal gətirmək olar. Bundan başqa, gördünüz ki, burada sığorta ödənişinin də tərifi verilmişdir. Sığorta ödənişi dedikdə, sosial məqsədlər üçün əmək haqqı və sahibkarlıq fəaliyyəti ilə bağlı əldə edilən gəlirlərdən müəyyən bir tutulmalardır. Hansı ki, bu sığorta ödənişləri vergi ödəyicisinin gələcəkdə pensiyasına təsir edəcək bir ödənişdir. Digər xərclərdə müqayisə aparsaq görərik ki, müəssisənin tələbatına uyğun xidmətlərin qarşılığında olan hər hansı bir ödənişdir.
Məsələn, kommunal ödəniş, rabitə xərci, nəqliyyat xərci və s. Biz adətən bu ödənişləri ödəməkdə sərbəstdik. Yəni, əgər bu xidmətlərdən istifadə eləməsək, o zaman biz bu ödənişləri də etməliyik. Bu baxımdan gördüyünüz kimi vergi, rüsum və digər xərclər və sosial ödənişlər bir-birindən fərqli olan bir anlayışlardır. Və növbəti slaytda gördüyünüz kimi vergi tutma obyektləri haqqında qısaca yəni 3 əsas mənbə göstərilmişdir. Hörmətli sahibkarlar, biz bilməliyik ki, ümumiyyətlə bu dövlətdə yaşayırıqsa, bu dövlətdə əgər gəlir əldə ediriksə və hər hansı bir əmlaka, mülkiyyətə sahib isə və rahat-rahat istehlak ediriksə, bazarlara, marketlərə gedib nəyisə alırıqsa, o zaman bu üç mənbə üzrə gəlir, əmlak və istehlak üzrə vergilər ödəməliyik. Ona görə vergilərə girişməmişdən öncə bu üç mənbəni yaxşıca yadda saxlamalıyıq. Yəni, biz sahibkar olaraq nələrdən vergi ödəyirik? Bax, bu üç mənbədən, gəlirlərdən, əmlakdan və istehlakdan. Nəinki sahibkar, Azərbaycanda yaşayan, fəaliyyət göstərən hər bir fiziki şəxs, vətəndaş belə bu üç mənbədən vergilər ödəyirlər. Və bu üç mənbə üzrə əgər biz vergiləri təsifləşdirsək, o zaman gördüyünüz kimi aşağıdakı vergilərlə qarşılaşmış olaraq. Gəlirlərə aid olan vergilər hazırki vergi məcəlləmizə görə sadələşdirilmiş vergi, hüquqi şəxsin mənfəət vergisi və fiziki şəxsin gəlir vergisidir. Və əmlaka aid olan vergi isə əsasən hüquqi şəxsin əmlak vergisi və torpaq vergisidir. İstehlaka aid olan vergilər isə bugünkü məcəlləmizə görə əlavə dəyər vergisi, aksiz vergisi, yol vergisi və mədən vergisidir. Və növbəti slaydımızda hazırda ümumiyyətlə vergi məcəlləmizə görə dövlət vergilərinin faizləri və adları və faizləri göstərilmişdir. Gördüyünüz kimi hazırda Azərbaycan Respublikasında bu 9 növ vergi, dövlətə ödənilən, dövlət büdcəsinə ödənilən bu 9 növ vergi vardır. Gördüyünüz kimi, birinci fiziki şəxsin gəlir vergisidir. Bu, vətəndaşlardan və ümumiyyətlə fiziki şəxs həm vəhni sahibkarlardan və eyni zamanda adi vətəndaşların əldə etdiyi gəlirlərə görə ödənilən vergilərdir. Sadələşmiş vergi isə sırf vergi ödəyiciləri olan fərdi sahibkarlardan və eyni zamanda müəssisələrdən, hüquqi şəxslərdən ödənilən vergidir. Hüquqi şəxsin mənfəət vergisi də burada göründüyü kimi 20%-dir və hüquqi şəxsin əmlak vergisi 1%-dir və hüquqi şəxsin torpaq vergisi. Bunlar torpağın keyfiyyətinə, kadastrına, sahəsinə görə dəyişir. Əlavə dəyər vergisi 18%-dir, aksiz vergisi aksizli mallar üzrə dəyişir və mədən vergisi və yol vergisi. Və hörmətli sahibkarlar, gördüyünüz kimi bax, bu 9 növ vergi ilə biz qarşılaşa bilərik və növbəti slaydımızda göründüyü kimi bu sırf bələdiyyələrə ödənilən vergilərdir. Hansı ki bu fiziki şəxsin torpaq vergisidir. Hamımız bu və digər torpağa sahib isə həmin torpağa görə bələdiyyəyə torpaq vergisi ödəməliyik. Eyni zamanda hər hansı əmlaka, yəni əmlak dedikcə sırf burada daşınmaz əmlak nəzərdə tutulur və yəni evə, mənzilə sahib isə o mənzillə bağlı əmlak vergisini biz bələdiyyə ödəməliyik və əgər yerli əhəmiyyətli tikinti materialları üzrə mədən vergisi olarsa, bu da yenə bələdiyyə ödənməlidir və bələdiyyə mülkiyyətində olan müəssisə və təşkilatların mənfəət vergisi 20%-dir. Beləliklə, biz artıq deməli, dövlətimizdə hansı vergilərin olduğu ilə tanış olduq və növbəti slaytda isə biz ümumiyyətlə sahibkarlıq fəaliyyətinə başlayan şəxslər üçün çox vacib olan və 2019-cu ildən qəbul olunmuş sahibkarlıq subyekti meyarları haqqında məlumat verəcəyik. Hörmətli sahibkarlar, bu məlumatı bilmək çox vacibdir. Belə ki, hazırki qanunvericiliyə görə Nazirlər Kabinetinin qərarı əsasında sahibkarlar 4 qrupa bölünür və bu onların meyarı üzrə bu 4 qrupu onların işçi sayı və onların gəlirləri müəyyən edir. Gördüyünüz kimi, burada biz pillə şəklində göstərmişik. Mikro sahibkarlar var, kiçik sahibkarlar, orta və iri sahibkarlar var. Biz qısaca gözdən keçirək ki, bu sahibkarlar hansı meyarlar üzrə bölünüb. Və slayddan gördüyünüz kimi, mikro sahibkarlar, işçi sayı 1-10 nəfər olduqda və eyni zamanda gəlirləri 0-200 min manat olduqda bu kateqoriyaya aid edilirlər.
Kiçik sahibkarlar isə işçi sayı 11 nəfərlə 50 nəfər arasında olduqda və gəlirləri isə 200 min ilə 3 milyon manat arasında olduqda bu kateqoriyaya aid edirlər. Orta sahibkarlar isə işçi sayı 51 nəfər və 250 nəfər olduqda və eyni zamanda gəlirləri 3 milyonla 30 milyon arasında olduqda sayılırlar. İri sahibkarlar isə işçi sayı 251 nəfərdən çox olduqda və gəlirləri isə 30 milyondan çox olduqda bu kateqoriyaya aid edirlər. Ona görə biz fəaliyyətimizə başlamamışdan qabaq bu meyarlardan hansına düşəcəksə onu ilk olaraq müəyyənləşdirməliyik. Növbəti slaytda gördüyümüz istiqamət isə bu sahibkarlar üçün çox vacib olan bir məqamdır. Belə ki, sahibkar fəaliyyətinə başladığı zaman bu üç vergi rejimindən birini mütləq seçməlidir. Yəqin ki, qeydiyyata düşən sahibkarların məlumatı olar. Biz vergi orqanında müəssisə açmaq istədikdə və yaxud da ki, vön açıb fərdi sahibkar kimi fəaliyyət göstərmək istədikdə vergi işçiləri bizdən soruşurlar. Siz hansı vergi ödəyicisi olmaq istəyirsiniz? Və orada 3 punkt var ki, 3 bənddən biz birini seçməliyik. Biz bu bəndi irəlidə daha da geniş açacağıq, çünki bu sahibkarlar üçün çox vacibdir. Bildiyimiz kimi, bax burada görünən kimi ilk olan sadələşmiş vergi rejimi sistemidir və bu vergi sisteminə görə sadələşmiş verginin müxtəlif variantları var. Bu ilk olaraq deyək ki, 2%-dən başlayır, amma başqa hesablama qaydaları da var burada. Bunu biz ayrıca mövzularda işləyəcəyik sizinlə. Növbəti isə mənfəət gəlir vergisi ödəmə rejimidir. Növbəti isə mənfəət vergisi üstəgəl ədəbi. Qısaca bu haqda biz məlumat verək sizə. Bax, bu gördüyümüz slaytda biz bu üç vergi növü üzrə sahibkarın əldə etdiyi gəlirləri və xərcləri hesablayan zaman onların vergi yükü nə qədər olacaqsa, o barədə bu slaytda görsənmişdir. Diqqətlə baxsaq görərik ki, məsələn, sadələşmiş vergi ödəyicisinin də, mənfəət vergi ödəyicisinin də və ədəbi ödəyicisinin də üçünün də biz gəlirlərini və xərclərini eyni götürmüşük. Və müqayisə aparanda hansının vergi yükü nə qədər olursa, ona bir qısaca gözdən keçirək. Eyni zamanda burada mənfəət vergisi ödəyicilərini biz mikro kimi nəzərdə tutmuşuq. Çünki mikro olduqda ancaq bu formada hesablama qaydası vardır. Və ilk olaraq baxırıq ki, sadələşmiş vergi ödəyicisinin gəlirləri 200 min manatdır, xərcləri isə 120 min manatdır, 150 min manatdır. Və bu üçündə də eynidir. Gəlir 200 min manat, xərclər 150 min manat. Və baxırıq ki, mənfəət də hamısında eynidir, amma sadələşmiş vergi ödəyicisində vergi yükü 4 min manat edir. Sırf bu 200 min manatı 2%-ə vurmaqla hesablanır. Təbii ki, biz burada o sadələşmiş vergi ödəyicisi nəzərdə tuturuq ki, bunlar xidmət, istehsal və yaxud da ki, hər hansı bir satışla məşğul olan bir müəssisədir. İndi eyni gəliri olan bir mikro sahibkarlı subyekti olan mənfəət vergisi ödəyicisinə baxdıqda, hansı ki, bu da yenə ümumiyyətlə gəlirləri 0-200 min manat olduqda olan vergi ödəyiciləri hesab olunurlar. Bu rejimi seçərsə, o zaman baxırıq ki, biz yenə artıq burada dövriyyədən deyil, hesablanan vergini dövriyyədən deyil, mənfəətdən hesablayacaq. Biz mənfəəti 50 mini 20%-ə vururuq və mikro sahibkarlıq subyekti olaraq 75% güzəştimiz olduğuna görə, məcəlləyə görə və bizim dövlətə ödənməli olan vergimiz 2500 olur. Sadəcə, yəni burada artıq biz fərqi açıqca gördük, amma burada diqqətli olmaq lazımdır ki, əgər vergi ödəyicisinin xərcləri kifayət qədər çox olarsa, bu vergi rejimi daha sərf edir. Amma gəlirlər çox olub, xərclər az olarsa, sözsüz ki, rəsmi xərclərdən gedir söhbət, o zaman sadələşmiş vergi daha sərf edəcəkdir. Və növbəti isə baxırıq ki, eyni gəlir və xərci olan ədəbi ödəyicilərinin vəziyyəti necə olacaqdır? Tutaq ki, hazır ki, vergi məcəlləsinə görə vergi ödəyici könüllü şəkildə ədəbi ödəyicisi olur. Və burada da yenə mənfəət 50 min olur. Əgər ədəbi ödəyicisi olarsa bu zaman onun deyək ki, artıq güzəşti, ləğv olunur və o birbaşa 50 min manatı 20%-ə vurmaqla biz hesablayırıq ki, bəs onun 10 min manat mənfəət vergisi olacaqdır. Və ümumilikdə mənfəət vergisi ilə əlaqədar, o mənfəət vergisi ilə paralel olaraq gəlirlərinə 18% ədəbi tətbiq olunduğuna görə, onun ümumiyyətlə
Tutaq ki 200 minin bir 18% 36 minedir. Müəyyən əvəzləşmələri olsa minimal bir məbləğ götürmüşük ki, dövlətə ödənilməli vergi 9000 manat olsa, o zaman ümumilikdə bu vergi ödəyicisinin 19 minlik bir vergi yükü yaranmış olur. Düzdür, əlavə dəyər vergisi istehlakçılardan tutulur, söz yoxdur. Sadəcə burada yenə də onun hesablanıb ödənilməsi həmin sahibkarın boynuna düşür. Və beləliklə biz bu 3 vergi rejimini də sizə qısaca göstərdik və qeyd edək ki, hörmətli sahibkarlar, əgər biz bayaq dediyimiz məsələlərə diqqət etsək, həm vergi anlayışlarını düzgün bilsək, hansı vergi var dövlətimizdə onlara bilsək və bu 3 vergi rejimindən birini düzgün şəkildə seçsək, irəlidə sahibkarlıq fəaliyyətimizdə asanlıqlarla qarşılaşarıq və bugünkü mövzumuz bu qədər. Sağ olun, növbəti mövzularda görüşənədək.